Ukraynada enerji böhranı yarana bilər. Ukraynanın Energetika Nazirliyinin sonuncu açıqlaması və ekspert rəyləri bunu deməyə əsas verir. Ölkənin Energetika Nazirliyi qaz ehtiyatlarının 18,7 milyard kubmetr olduğunu, istilik elektrik stansiyalarının daş kömür istehlakının həcminin isə azaldığını açıqlayıb. Bu isə ehtiyatların tükənməkdə olması ilə əlaqələndirilir. Bu ilin 13 dekabrında aparılan yoxlama zamanı ölkənin bütün istilik elektrik stansiyalarında minimal kömür istifadəsinin həcmi pozulub. Ən pis vəziyyət Buştun, Uglegorski və Slavyanski stansiyalarında müşahidə olunub. Bəzi istilik elektrik stansiyalarında isə MTE-yə tələbat təklifdən 50% çoxdur. Və təsadüfi deyil ki, ölkə üzrə artıq 19 enerji blokunun fəaliyyəti dayanıb. Ukraynada energetika sferasında vəziyyət çətindir. Vaxt keçdikcə biz bunu daha qabarıq formada hiss edəcəyik. Qarşıdan qış gəlir və ciddi addımlar atılmazsa enerji sektorunda faciəvi vəziyyəti müşahidə edəcəyik. Bütün bu faktlar onu deməyə əsas verir ki, Ukraynada enerji böhranının ilkin şartları var. Ekspertlərin fikrincə çatışmayan məhsulların kompensasiyası olmazsa işləməyən enerji bloklarının siyahısı genişlənəcək. Ölkənin operator qismində fəaliyyət göstərən Naftogaz şirkətinin rəhbəri isə bunun əksini düşünür. Ukraynanın yeraltı anbarlarında soyuq aylarda istiliyin təmin edilməsi üçün yetərincə qaz var. Yəni, bizim əlimizdə olan ehtiyatlarla bu qışı stabil keçirə biləcəyik. Anbarların ümumi həcmi 31 milyard kubmetrdir. Energetika Nazirliyinin açıqladığı 18 milyardla paralel naftoqazdan qaz ehtiyatlarının 15,47 milyard kubmetr həcmində olmasına dair verilən məlumat da bir növ sektor üzrə riskləri və şübhələri artırır. Kömrə gəlincə, hələ 2020-ci ilin sonlarında ölkənin baş naziri Demis Şımıqal 2070-ci ilə də bu enerjidən istifadənin dayandırılacağı vədini verib. Amma bu minvalla getsə, kömürdən istifadə məhsulun çatışmaması səbəbiylə hətta gələn ildən dayandırıla bilər. Alternativlərə gəlincə, atom enerjisi ön plana çıxır. Ümumi istehlakın 52% ilə. Ukrayna həm də Belarusla Rusiyadan elektrik enerjisi alır. Rusiyadan qaz idxalı üçün isə əvvəlki borcların ödənilməsi tələb edilir. Ümumi mənzərəyə baxsaq, atom enerjisinin stabil əldə olunmaması, elektrik idxalı, kömür defisiti Ukraynada enerji böhranının yaranacağı ehtimalını sürətlə artırır.